Azərbaycanda bütün otellərə yeni ulduz dərəcələrinin verilməsinə başlanacaq. Bu, Dövlət Turizm Agentliyinin kollegiyası tərəfindən təsdiq edilən mehmanxanaların ulduz kateqoriyalar üzrə qiymətləndirmə meyarları əsasında baş verəcək. Dövlət Turizm Agentliyinin sektor müdiri Günay Bayramova real açıqlamasında bildirib ki, bununla da bazarda hazır mövcud olan xaosa son qoyulacaq. Əvvəllər bizdə deməli lisensiya tələbi var idi otellərə münasibətdə. Daha sonra bu tələb ləğv olunduqdan sonra bazarda bir boşluq yaranmışdı və mehmanxanalar yəni istədikləri ulduz kateqoriyasından bağlı məlumatı təqdim edirlər istehlakçılara, müştərilərə və müştərilərdə belə bir yəni əminlik yox idi ki, həqiqətən yəni mehmanxana 3 ulduz, 4 ulduz, 5 ulduz səviyyəsinə uyğun gəlir yoxsa yox və ümumiyyətlə bu hansı standart əsasında müəyyənləşdirilibdi. Bizdə yerli standart var idi 745 AZS 745 standartı. Hal-hazırda biz agentliyin kollegiya qərarı ilə bunu bütün bu meyarları harmonizə edilmiş və aid bir sənətə toplamışıq və mehmanxanalar bu kriteriyalar, meyarlar əsasında qiymətləndiriləcəkdir. Hazırda isə otellərin üzərinə yapışdırdıqları ulduzlar tam bir öz fəaliyyət məhsuludur. Otel sahibləri binaların üstünə istədikləri sayda ulduz yapışdırırlar. Amma oteldə olan şərait ümumiyyətlə ulduz verilməsinə uyğun gəlmir. Məsələn, Bakıda otellərin çoxu özünü 4 ulduzlu kimi təqdim edirlər. Amma beynəlxalq praktika əsasında müqayisə etdikdə bu otellərin heç 3 ulduz belə olmadığı aydın olur. Özünü dırnaqarası 4 ulduz kimi təqdim edən otellərin heç birinin nə parkinqi, nə də hovuzu var. Halbuki bunlar hətta 3 ulduzlu otellər üçün vacib şərt sayılır. Fərq yalnız sayda və ölçüdədir. Məsələn, beynəlxalq praktikaya görə 5 ulduzlu otellərin həm daxili, həm də xarici parkinq imkanları olmalıdır. 4 ulduzlu və 3 ulduzlu otellərdə də mütləq parkinq olmalıdır. Yalnız say və funksionallıq baxımından 5 ulduzludan seçilirlər. Eyni tələblər restoranlarla bağlı da təsnifatlanır. Dövlət Turizm Agentliyinin təsdiq etdiyi yeni ulduz meyarları otellərin bütün bölmələrinə əhatə edəcək və bu sahədə qiymətləndirməni beynəlxalq praktikaya uyğunlaşdıracaq. Özü də otellərin ulduz meyarları əsasında qiymətləndirilməsi məcburi xarakter daşıyacaq. Ümumiyyətlə, yəni son dövrlərdə aparılan acil siyasətin bir nəticəsidir. Yəni 18-ci ildən bəri Agentliyi və Azərbaycan Turizm Bürosu tərəfindən bu istiqamətdə yeni bir siyasət həyata keçirilməyə başladı və 21-ci ildə turizm haqqında qanunun qəbul olunması ilə bilirsiniz ki, artıq mehmanxanalar tərəfindən ulduz kateqoriyasının əldə edilməsi məcburi xarakter daşımağa başladı. Yəni artıq hər bir mehmanxana ölkə ərazisində fəaliyyət göstərən hər bir mehmanxana ulduz kateqoriyası əldə etməlidirlər və bu yəni bizə nə imkan verir? Bu bir neçə sahədə Azərbaycanda keyfiyyətli turizmin inkişaf etməsinə imkan yaradır. Yəni nə baş verir? Artıq müştərilər otel seçərkən istər daxili turistlər olsun, istər xarici turistlər olsun, onlar ulduz gördükdə 3 ulduz, 4 ulduz, 5 ulduz görür, daha əmin seçim etmiş olacaq. Çünki artıq belə bir yəni dövlət tərəfindən təsdiq olunmuş meyarlar əsasında mehmanxanaya ulduz verilirsə, bu həmin mehmanxananın nüfuzuna, onun marketing, branding fəaliyyətinə, müştərilər tərəfindən seçilməsi təsir edən bir amildir. Əslində yeni meyarların qəbulunu Azərbaycanın post-pandemiya dövründə xüsusilə Rusiyadan gözlənən böyük turist axını ilə bağlamaq olar. İlin ilk 4 ayının nəticələri də şimal qonşumuzdan gələnlərin sayında kəskin artım nümayiş etdirir. Dövlət Sərhəd Xidmətinin məlumatına əsasən 2023-cü ilin yanvar-aprel aylarında Azərbaycana gələn 523 min turistin 31,7%, yəni 166 mini Rusiya Federasiyasının payına düşüb. Ruslar bu məsələdə birincidirlər və hətta qardaş Türkiyəni geridə qoyublar. Turistlərin yalnız 20,9%, yəni 109 mini Türkiyədən gəlib. Özü də ötən ilin ilk 4 ayı ilə müqayisədə Rusiya turistləri 90% artıb. Lakin burada bir problem var ki, Rusiyada gələnlərin böyük bir qisminin Azərbaycanda qohumları var və onlar qohum evində qalmağa üstünlük verirlər. Yəni sektorun çiçəklənməsi üçün bu kateqoriyadan olan insanların otellərə keçməsi problemi də həll edilməlidir. Həm mehmanxanaların xidmət keyfiyyəti məsələsi rol oynayır, daha sonra mehmanxanaların qiymət baxımından rəqabət qabiliyyətliyi önəmli bir məsələdir. Yəni burada da agentlik tərəfindən hər iki istiqamət üzrə işləri görülür. Xidmət keyfiyyəti baxımından ulduz sertifikatlaşması, ulduz kateqoriyaların müəyyən olması istiqamətinin atılan addımlar dediyim kimi keyfiyyətli turizm konseptinin Azərbaycana təşəkkül tapmasına tövbə verir. Qiymət rəqabətliyi məsələsində isə artıq burada ümumilikdə turizm sənayesinin təşviq edilməsi siyasətinin tərkib hissəsidir və daim bizim gündəliyimizdədir. Bu istiqamətdə biz mütəmadi qaydada, yəni aidiyyatı qurumlara təkliflər veririk və onlara mütəmadi qaydada aidiyyatı siyasətini
siyaset sənədlərini hazırlayıb təqdim edirik ki, bu istiqamətdə də biz vəziyyətimizi daha da yaxşılaşdıraq, həm ölkədə fəaliyyət göstərən mehmanxanaların sayı artsın. Təkcə mehmanxana yox, bu mehmanxana və digər tipli yerləşmə vasitələri deyək. Yəni bunların sayı artsın ki, sayı artdıqca da bildiyiniz kimi bu qiymətə daha müsbət təsir göstərəcək. Eyni zamanda Azərbaycanın regionlarından Bakıya qonaq gələn insanların da otellərdən uzaq durması ilə bağlı problem var. İnsanlar öz ailə üzvlərini otellərdən maksimum uzaq tutmağa çalışırlar və bunun da öz subyektiv səbəbləri var. Bu məsələdə müsəlman ölkələrdə geniş yayılmış halal otel zəncirləri yardımcı ola bilər. Bu otellər Türkiyədə də geniş yayılıb və həm əyalət insanları tərəfindən, həm də dindar müştərilər tərəfindən böyük maraq görür. Halal, belə deyək də, bu konsept olaraq daha çox yaxın şərq bazarının tələbindən irəli gələn bir konseptdir və bəzi ölkələrdə tətbiq olunur. Xüsusilə Azərbaycanın da üzv olduğu, deməli, aktiv iştirak edir, tam ki, komsek təşkilatı var. Orada da bu məsələ daim gündəlikdədir. Amma ümumiyyətlə bu bazarın qərar verəcəyi bir məsələdir. Yəni, otel özün müştəri segmentinə uyğun olaraq o müştəri segmentini daha yaxşı xidmət eləmək üçün istəsə, yəni, bu tipli əlavə dəyişikliklər gətirə bilər. Əslində, halal otellərin yayılması və sadə vətəndaşlar tərəfindən qəbulu bütünlükdə Azərbaycanın otel biznesinin imicini yüksəldə bilər. Bu isə öz növbəsində sektorda investisiyaların artması və yeni iş yerlərinin yaradılması ilə nəticələnir. Yəni, otel biznesi Azərbaycan iqtisadiyyatının daha bir çiçəklənən sahəsinə çevrilə bilər.